Mənim məqsədim odur ki, ailəmi bir yerə yığmaq. Yox, maskanı taxmaqda məqsəd nədir? Ailəni götürüb aparsan da bir aya, beş aya yenə bu problemlə geri qayıdacaqsın. Xeyir olmayacaq. İnanın, evliliklərdə yaş fərqi var. Məncə Kamil maskalı qalsa daha düzgündür. Siz evlənəndə, Kamil, sən 23 yaşın var idi. İnsanın işgüzar nüfuzuna niyə zərər vurmalıydı? O ailəsini saxlamalıdır. Təbii ki, yaşamadır. Adam 2000 pul. Danışın, rica edirəm, bir dinləyəydin, narın çıxanım. Danışın da, buyurun, kimi saxlamalıdır? Yəqin səsim asladan gəlir, eşidilmir, amma həqiqətən evliliklərdə yaş fərqi çox böyüdür. Bugün biz keçən səfər də belə bir ailə gəlmişdi. Neçə yaş fərqi? Evlənən zaman 6 il fərqləri var. Evlənən zaman bunun o qadın daha erkən qocalır. Qadın fiziologiyası, yəni bütün hallarda və uşaq, balaca uşağın əsmələri var. Günel doktora böyük bir ehtiyac var, tremorlar var, titrəmələri. Yəni bu uşaq yaş artdıqca doğulan uşaqlarda xəstəlik olma riski böyüdür. Ana 42-43 yaşında doğub bu balacanı. Sən 23 yaşında həyatdan başqa şey istəyirdin, Kamil. Sən indi 35 yaşında başqa şeylə. İş orasındadır ki, Günelin bətnində biri də vardı. Və bu Günel onu tələf elətdirdi, bura gəldi. Kim mənə sığortalaya bilər ki, Günel 9-cunu dünyaya gətirdi? Kamilin həyatda artıq istədikləri fərqlidir. Kamil artıq gənc bir insandır. Kamil 23 yaşında. Röyalə, denə şərtlərinin, nədir şərtlərin onun bağışlanması üçün. Ümumiyyətlə, mənə çox maraqlıdır. Kamili bağışlamaq olar mı? Gözdən iraq olan insan könüldən də iraq olur. Amma bircə dəqiqə, mən ekspertlərə sual verdim. Bütün səslər qarışdı. Bir-bir eşitmək istəyirəm. Bir-bir. Başlayıram buradan elə. Kamili bağışlamaq olar mı? Qüruru olan qadın bağışlamaz. Bağışlamaz. Xeyr. Könüldə uzaq olur. İnsan bir məsafələr girəndə bütün problemlər Kamil şəhərə gələndən sonra olur. Kamil yırsın, geçsin evinə, ceyranın yanına, bağışlamaq öz olar firması deyirsiz təsərrüfatına və bağışlayıb yaşasınlar. Çünki bir-birlərin sevinir. Birin birə. Narınç xanım, siz deyirsiniz ki, siz onlar bağışlayardı. Bəlkə də bağışlamışam. O cürə yaxşı, o cürə ağıllı əriniz var. O belə bir belə başqasına baxsa bağışlayarsınız. Çox qısqanç qadınsınız özü də. Analiz edir Şevka xanım mənim. Allah xoşbəxt beləsin. Amma çox sağ olun, var olasın. Məncə sevgi olan şeydə bağışlanılmayacaq. Allaha məhsul. Sevgi varsa niyə gündə bir an alır? Tamam, bir ekspertimiz Kamili bağışlamaq olar dedi, biri olmaz dedi.